Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram və bugün maraqlı bir video mövzuyla qarşınızdayam. Sıfırdan dil öyrənmə. Ümumiyyətlə, mən indiyə qədər bir çox mövzularda videolar paylaşmışam dil öyrənmə ilə bağlı, amma sıfırdan necə öyrənilir bu haqda paylaşmamışam. Yəni, bu real bir faktdır. Amma ki, bir çox dostlar yazırdı və qərar aldım ki, bu videonu çəkim. Əlbəttə ki, ola bilər siz mənim dillərimi bilirsiniz. Mən sırf bunu, yəni kimlərisə yeni bir məlumat çatdırmaq üçün əslində paylaşıram sırf. Əlbəttə bilirsinizsə bu laf super, bilmirsinizsə də bir problem yoxdur. İnşallah bu videonun sonuna qədər hər şey aydın olacaq. Ümumiyyətlə mən Azərbaycanla başqa deyək ki, heç bir dil bilmirəm. İngilis dilinə necə başlayım, rus dilinə, fransız dilinə necə başlaya bilərəm? Bunun üçün müxtəlif proqramlar varmı? Bəli, var, sonda təqdim edəcəm. Amma ki, bəs bunlara necə başlayaq? Ümumiyyətlə poliqlotların və dilşünasların əsas fikirlərinə əsasən deyirəm ki, bir dilə başlayanda dili danışmaqla başlamaq lazımdır. Aha, bəs bu necə olur? Məsələn, siz deyək ki, fransız dilini öyrənirsiniz. Çalışın ki, fransız dili sadə ifadələr olur da internetdə. O ifadələrdən başlayın və dilinizi açın. Ümumiyyətlə, yadda saxlayın ki, bir dili öyrənməyə başlayanda o dilin özəl hissəsini axtarın, tapın. 30 dəqiqə dilin əsas basic hissəsini verən videolar var. Onlardan başlamağınız daha məsləhətlidir. Hansı ki, siz o videolardan başlamadan artıq bir fransız gəlsə, salam, necə sən, nə var, nə yox, bu ifadələri bildirəcəksiniz və yaxud da ingilis gəlsə. İkinci əsas etap nədir? Dildə istifadə olunan 600 ən vacib söz. Bu sözlərlə bağlı videolarım var internetdə. 400-500 isim, sifət, əvəzlik, 100 isə fail olan. Yəni, artıq siz bunları bilməyəndən rahat şəkildə yavaş-yavaş dilə atmış olursunuz özünüzə. Və çalışın ki, sadə danışıq ifadələri, sadə videolara baxın. Hansı ki, ola bilər ki, siz onları başa düşməyəcəksiniz. Amma söz öyrəndikcə artıq başa düşəcəksiniz. Artıq müəyyən bir ifadə öyrəndikcə videodan 20-30% anlamağa başlayacaqsınız. Yəni, bunlar nə deməkdir? Artıq dilin açılması deməkdir. Yəni, ümid edirəm ki, bu videoda bu iki əsas hələ ki dediklərim sizə kömək olacaq. Növbəti etapda nədir? Məsələn, mən hansı proqramlardan istifadə edə bilərəm? O proqramları sizə indi göstərəcəm. Hansı ki, o proqramlar vasitəsilə siz istənilən dili rahat şəkildə öyrənə biləcəksiniz. İki proqram təqdim edəcəm, çox proqram deyil. Birazdan görəcəksiniz ekranda. Həmin proqramlar vasitəsilə çox rahat şəkildə başlayacaqsınız. Ümumiyyətlə, sıfırdan başlamaq istəyirsinizsə, məsələn, mən ingilisini açıq deyim ki, xaricilərlə 30 gün danışırdım. Sadə ifadələr, salam, necəsən, öyrəndim, başladım danışmağa. Nə var, nə yox, haradasan, haradansan, yavaş-yavaş ifadələri yazdıqcan, chat mesajları yazdıqcan, nə bilim, Facebook-a girib onlara mesaj yaza-yaza, artıq bir də gördüm ki, artıq mən o ifadələri əzbər bilirəm. Yəni, üç əsas metod var. Sadə ifadələr, əsas 600 ifadə, söz, dinləmələr eləmək və xaricilərlə danışmaq. Üç əsas sizə kömək eləyəcək. Çox sağ olun.